Salam, hər vaxtı xoşlayıb. Bu gün mən sizə müavinət hüquqları artım barədə videonuza təqdim edəcəm. Bildiyiniz kimi, Prezident digər maliyyəvi imzaladığı yeni fərman və sərəncamla 2023-cü il üzrə yeni sosial islahat paket çərçivəsində əhalinin rifahının yaxşılaşdırılması, bir sıra kateqoriyalara, o cümlədən şəhid ailələrinə, müharibə ilə əlaqədar əlilliyə olan şəxslərə yönələn sosial ödənişlərin artırılması istiqamətində növbəti mühüm addımların atılmasını təmin edib bu da son 5 ildə artıq 4-cü sosial islahat paketi reallaşır. Müavinət və təqaüd artımı kimlər əhatə edir? Bunlar aşağıdakılardır. Şəhid ailələri, müharibə ilə əlaqədar əlliy olanlar, ümumi səbəbdən əlliy olanlar, Əfqanistan da Sovet qoşunları tərkibində beynəlxalq vəziyyətə halaq olan ailələri yaşa görə müavinət alırlar. Ailə başçısı etməyə görə müavinət alanlar, 5-dən çox uşağı olan qadınlar, 1 yaşadək uşağa olan ünvanlı dövlət sosial yardımına astəminatlı ailələr radiasiya qəzasının nəticəsində zərər çəkmiş şəxslər prezidentin fərlətə qaldını alanlar 1941-45-ci illə Böyük Vətən Müharibə iştirakçıları orqanizm funksiyasının 81-100% dərəcələ ağlında puzulmasına görə əlilliyə məhəl edilmiş şəxslərə qulluq edənlər 18 yaşdan datək əlilliyə olan şəxsləyə qulluq edənlər uşağın doğulmasına görə bir dəfəlik müavinət alınır dəfn üçün bir dəfəlik müavinət alınır pensiyatsız elmli və təhsilli doktorlar Xalq və əməkdar fəxri adlı olanlar. Ümumilikdə bu müəbənin təqaüd artımı cəmi 660.000 nəfər əhatə edir. Şəhid ailəsi üçün prezident təqaüdünün artımı 2023-cü il 600 manat məbləğində qətil olunmuşdur. Müharibə ilə əlaqədar 50 olan şəxslər üçün prezident təqaüdünün artımı 1-ci qrup üzrə 500 manat, 2-ci qrup üzrə 400 manat 300 qrup üzə 330 manat qəbul olunmuşdur. Bir dəfəlik müavinət tərtib uşağın anadan olmasına görə 2022-ci ildə 300 manat oldu təqdirdə, 2023-cü ildə 500 manat olmuşdur. Defen pulu 2022-ci ildə 350 manat oldu təqdirdə, 2023-cü ildə 500 manat olmuşdur. Uşağın anadan olmasına görə 500 manat almaq istəyən valideynlər valideynlərin hər ikisinin şəxsətəsqəsi, əcnəbinin və vətəndaşlıq olmayan şəxsin daimi yaşamaq üçün icazə vəsqəsi, uşağın doğulma haqqında şəhadətnaməsi, uşağın doğulma haqqında Ədliyyə Nazirliyinin rayon qeydət şöbəsinə araışı. Əgər mərkəzləşdirilmiş elektron informasiya sistemindən elektron məlumatdan əldə edilməsi mümkün olmadıqda həm bu sənədlər tələb edilir. Bu sənədlərlə birlikdə dost müraciətinə yaxınlaşaraq muavinətə faydalanıla bilərsiniz. Dəfn üçün muavinət isə almaq üçün dəfn təklilən şəxsin şəxsət təsviqəsi, dəfnə təklil edən şəxs barədə yerli icra hakimiyyəti icra başçısının inzibati ərazdarlar üzrə və ya sahə inzibati ərazdarlar üzrə nümayəndələrinin araışı, vəfat etmiş şəxsin ölüm haqqında şəhadətnaməsi, dəfn muavinətinin alınması üçün Ədliyyə Nazirliyinin rayon şəhər qeydət şöbəsinin araışı mərkəzləşdirilmiş elektron informasiya sistemində elektron məlumatların əldə edilməsi mümkün olmadıqda həmin sənədlər tələb olunur. Deməli, bir dəfəlik müavinətlərin artımında dəfn üçün 500 manat, uşağın anadan olmasına görə 500 manat məqbul edilmişdir. 50 və daha çox şəxslərin müavinət artımı 81-100% aralığında pozulması. Yəni birinci qrup 50 olan şəxslərə 2023-cü il yanvar ayından 270 manat, ikinci qrupəllik olan şəxslərə 220 manat, üçüncü qrupəllik olan şəxslərə 150 manat təyin olunmuşdur. Bizdə təqaüdün artımı. Ümumi səbəblərdən orqanizm funksiyasının 80-100% pozulmasına görə gözdən əlliyə edilmiş şəxslər birinci qrup. Yəni birinci dərəcə 2023-cü il yanvar ayından 300 manat təyin olunmuşdur. Ümü səbəbdən orqanizm funksiyasının 80-100% pozulmasına görə Birinci dərəcə əlləyə edilmiş digər şəxslər üçün isə 200 manat təqdim olunmuşdur. Bu təyinatdan artımla 2023-cü ilin yanvarın 1-dən tətbiq olunur. Digər artım müavinət artımı yaşa görədir. Yaşa görə müavinət artımı 2023-cü ilin 1 yanvar tarixindən 220 manat təşkil edir. Ailə başçısını itirməyə görə hər bir ailə üzvü üçün 2023-cü ilin yanvarın 1-dən 120 manat təşkil edir. növbəti prezidentin təqaüdün artımı. Prezident təqaüdünün artımı orqan fuksiyasının 81-100 faiz aralığında pozulması səbəbindən əlillik məyənilmiş şəxslər birinci dərəcəli və 18 yaşına dək əlillik olan şəxslərə qulluğa görədir. Bu qulluq 2022-ci ildə 80 manat olduğu halda 2023-cü ilin yanvar 1-dən 100 manata qaldırılmışdır. Prezident təqaüdünün növbəti artımı pensiyaçi elmlər doktoru üçün 2023-cü ilin yanvarın 1-dən 500 manat, pensiyası fəlsəfə doktoru üçün 2023-cü ilin yanvarın 1-dən 300 manat edilmişdir. Fəxri adlara görə təqaüd artımı isə Fəxri Xalq Fəxri adına görə təqaüd 2023-cü ilin yanvarın 1-dən 200 manat və rənda qəbul edilmişdir. Əməkdar fəxri adlara görəsə 150 manat qəbul edilmişdir. təqaüd və müavinət artımı. 1941-45-ci illər Böyük Vətən Müharibəsi iştirakçıları üçün prezidentin aylıq təqaüdü 2031 yanvarı birdən 330 manat təşkil edir. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərin hər birinə il müalicə üçün bir dəfəlik müavinət ildə bir dəfə verilir. Bu da 300 manat təşkil edir. Yanvarın 1-dən bu qanun qüvvəyə minir. Növbəti müavinət artımı isə 5-dən çox uşağı olan qadınlara və ya əstəmlətli ailələrə 1 yaşdan aşağı uşaqlara verilən müavinətdir. 5-dən çox uşağı olan qadınlara 2023-cü yanvarın 1-dən etibarən hər uşağa görə 105 man təyin edilib. Əstəmlətli ailələrdə 1 yaşadək uşaqların müavinəti isə 100 man təyin edilibdir. Əstəmlətli ailə deyəndə nə nəzər tutulur? Ünvanlı dövlət sosial yardımı vəzifət edən zaman əgər invalid dövlət sosial yardım sizə təyin edilərsə, siz as təhsilatlı ailə hesab olunursuz. Əgər sinalda 1 yaşadək uşaq varsa, həmin uşağa 1 yaşına çatana qədər aylıq 100 manat müavinət verilir. Əvvəl bu müavinətin vağ məbləği 70 manat idi. 2023-cü il yanvarı 1-dən artıq 100 manat civarında qaldırılmışdır. Bu qədər. Çox sağ olun, təşəkkürlər. Əgər belə nəsu sağalığınız olarsa, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin 142 çağırı mərkəzi xidməti ilə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun.